Kür çayında batan şəxslərdən birinin meyidi tapılıb. Bu barədə Reala Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva məlumat verib. 31 yanvar 2021-ci il tarixində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zəng əsasında Kür çayının Mingəçevir şəhəri ərazisindən keçən hissəsində batdıqları ehtimal olunan Yusifov Səfxan Aydınoğlu və Sadıq Bəyli Ramin Qaçay oğlunun axtarışları Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupları tərəfindən bugün də davam etdirilib. Aparılan axtarış işləri nəticəsində dalğıc axtarış qrupu tərəfindən 1995-ci il təvəllüdlü Sadıq Bəyli Ramin Qaçay oğlunun meydi bugün günorta saatlarında tapılaraq Kür çayında qeyd edelim ki tapılıb, çıxarılaraq adiyyatı üzrə təhvil verilib. Lakin batdığı ehtimal olunan Yusifov Səfxan Aydınoğlunun axtarışları hələ də davam etdirilir.